Salam olsun Allahın imanlı bəndələrinə. Bir gün yatmışam, yuxuda gördüm, bizim Ordubad rayonunda Disər kəndi var. Disər kəndində bir məclisdəyəm. Nəzərimə gəlir, kəndin meydanıdır. Ağsaqqal adamlar belə oturublar, bir 10-15 nəfər. Bu tərəfdə də şahsiyə gedirlər. Məhərrəmli ayının 10-udur, aşura günüdür. Amma şəxsiyə gedirlər, məni də salıblar ortaya. Belə o bəndə düşə oynayarlar, uşaqlar bir-birlərini belə tutarlar, saxlayarlar. Elənçi bir zəncir vardı, məni salıblar ortaya, ortada. Amma özlərin belə qadınlardır, ondan sonra kişilərdir, elə bir pis vəziyyətə salıblar, elə bir pis vəziyyətdə. Üst baş açıqsa belə, mən istəyirəm ki, bunlardan çıxım, alırlar belə mənə mühasirəyə. Özür istəyirəm. Bu mühasirəni gördüm ki, kimsə belə açdı, mən çıxdım oradan. Çıxdım, gəldim, indi bu yanımda adamlar var, amma özlərini görmürəm, məndən danışırlar. Dedilər ki, Aşıq Cəbrail, gəl bu. Asaqqallar oturub, bunlarının yanında oturub, bir söhbət elə. Sazım da əlimdə. Köynəyindədir saz. Gəldim, bu asaqqalların yanına çatanda soruşdular ki, bu adamlardan kimlərsə, görmürəm onları. Bu kimdir, gətirdim bura. Dedilər ki, bu Aşıq Cəbrail Cilan Çalidir. Gəlibdir bura, saz salacaq, oxuyacaq sizə belə. Deyəndə bir-iki nəfər orada asaqqal belə papaqlı adamlardır. Asaqqal adam qalxdı ayağa. Ayağa qalxdı. Bu soruşdu ki, niyə durdunuz ayağa? Oturun, Aşıq Cəbrailə qulaq asmaq istəmirsiniz. Dedilər ki, saz şeytan əməlidir. Biz saza qulaq asa bilmərik. Belə deyəndə, elə bir ki, mənim bir şeyir gəldi. Bax, necə deyirəm elə də yuxuda, əlimi belə tutdum. Dedim, onda üzr istəyirəm sizdən, ağsaqqallar. Bir dənə şeir deyim, ondan sonra gedin. Belə bədə hətta şeir gəldi beynimə. Əlimi belə elə tutub deyirəm, 30 yaşda çalmışam mən sazı Allah eşqinə. Oturun siz, qalarsınız razı Allah eşqinə. Nə mollayam, nə axundam, nə sehirbaz. Nə keşiş, ayaq saxla, sözümü deyim, qazı, Allah eşqinə. O məclisdə şeytanıdır saldı məni araya, imanımı qıranmadı, əl uzatdı haraya. Haray salıb, şahsiyyət getdi xalqı basıb qaraya, Hüseyn ağam deyib səkin, nazı, Allah eşqinə. Ələm götürdü hər yetən, taradılar bu xalqı. Əyri, oğru, rola girib, doladılar bu xalqı. Cəhənnəmə sürükləyib, qaladılar bu xalqı. Zülmətlərə çevirməyin yazı, Allah eşqinə. Müsəlmanam deyib gəzmək, müsəlmanlıq olmadı. Müsəlmanam deyib gəzmək, müsəlmanlıq olmadı. 70 mini səcdə qıldı, bircə şərə qılmadı. Qovuldu iblis cənnətdən, Allah razı qalmadı, yazılıqda alnımıza namaz Allah eşqinə. Cəbrailəm, Cəbrailəm sinədə saz, haqqa meydan atmışam. Bu dünyanın ləzzətindən bir dəfəlik qaçmışam. Namazsızın dərdinə mən, ürək tutub, azmışam. Qələm tutub yazıram, hey, yaz Allah eşqinə, Allaha əmanət olun.